شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له، ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، الله سبحانه وتعالى قرآن كريم بيقول كي إنما يأمر مساجد الله من آمن بالله واليوم الآخر وأقام الصلاة وآتى الزكاة ولم يخش إلا الله. Allahın evlərini o kəslər bina edərlər ki, onlar Allaha iman gətirir, axirət gününə iman gətirirlər, namaz qılırlar, zəkat verirlər və Allahdan başqa heç kəsdən qorxmurlar. Və əsə ulaikə ən yəkunu minəl muhtədin. Və ümid olunur ki, elə Allahdan qorxan da onlar. Allahın evlərini bina etmək dedikdə iki mənaya gəlir. İki mənaya. Birinci odur ki, Allahın evlərini boş qoymamaq, orada ibadət eləmək, Allahın adlarını zikr etmək və yaxud da Allahın adının zikr olunmasında orada yardımlaşmaq, səy göstərmək. İkinci mənası odur ki, hansı ki, ən birinci zeyhnimizə gələn Allahın evlərini tikib inşa edəmək. Və həqiqətən də bu çox böyük bir fəzilətli əməldir. Hansı ki, Yüce Allah da Qurani kərimdə bunu zikr eləyir. Və bu Allahın evlərini bina eləməyi, qorumağı, içində ibadət eləməyi Allahda da böyük əməllərlə yanaşı zikr edir. Allaha iman gətirməyə, axirətə iman gətirməyə, hansı ki bu imanın əsaslarıdır. Sonra İslamın üzərində bina olan başqa bir əməllərlə yanaşı zikr edir, namaz qılmaq, zəkat vermək. Və sonra daha üstün, daha əzəmətli bir əməl, hansı ki qəlb əməlidir, Allahdan qorxmaq. Xəşyəli olmaq. Allahdan başqa onlar heç kəsdən qorxmazlar. O kəslər Allahdan başqa heç kəsdən qorxmazlar. Allahın evini yalnız onlar bina edərlər. Allahın evini yalnız o kəslər dolduralım. Və həqiqətən də kimdə ki bu sifət, bu xislət varsa və yaxud da kimi ki uca Allahda Allah bu xislətə, bu sifətə, bu əməyə, bu əmələ müvəffəq eləyibsə, bunu onun üçün müyəssər eləyibsə, bu Allahda Allah tərəfindən böyük bir fəzilətdir. Həmin qul sevinsin və Allah həm deyilsin ki, bu fəzilətlə mükafatlandırılmışdır Rəbbi tərəfindən. Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, qiyamət günü Allah Taala deyəcək ki, hanı mənim qonşularım, haradadır mənim qonşularım və mələklər deyəcək ki, ey Rəbbim, sənin də qonşuluğu haqq edən kimdir ki? Yüce Allah buyuracaq ki, mescid tikənlər haradadır. Bu da yenə iki mənaya gəlir, mescid tikənlər və məscidin içində Allahın adını zikr edənlər. Və bunun əksi isə ən böyük günah və ən böyük zülümdür. Allahın evlərini dağıtmaq və Allahın evlərində Allahın adını zikr olmasına mani olmaq. Bu barədə də Uca Allah Taala Quran-ı Kərimdə buyurur ki, وَمَنْ أَظْلَمُ مِمَّنْ مَنَعَ مَسَاجِدَ اللَّهِ أَنْ يُذْكَرَ فِي هَسْمُهُ وَسَعَى فِي خَرَابِكَ وَسَعَى فِي خَرَابِهَا. O kəslərdən daha zalim kim ola bilər ki, Allahın evlərinin xarab olmasını istəyir və orada Allahın adının zikr olunmasına manicilik edirlər. Və bunu Allah təala böyük bir zülüm adlandırır. Sonra Allah təala buyurur ki, وَمَا كَانَ لَهُمْ deyir, onlar وَمَا كَانَ لَهُمْ إِلَّا أَنْ يَدْخُلُوهَا خَائِفِينَ. Deyir, onlar özləri əslində isə ora qorxa-qorxa girməli idilər. Ləhum fid dünya xizyun və ləhum fil axirətə azabun azim. Onlara bu dünyada rüsvaçılıq, axirətdə isə daha böyük, daha şiddətli bir əzab vardır. Kimlərə? Allahın evində Allahın adının anılmasına mani olanlar və Allahın evini xaraba qoymaq istəyənlər. Baxın, Quran-ı Kərimdə qardaşlar, hər ikisi yanaşı zikir olunur. Hər ikisi yanaşı zikir olunur. Allahın evini bina edənlər, kimlərdir? Möminlər, təqva əhli, namaz əhli, zəkat əhli və Allahdan başqa heç kəsdən qorxmayanlar. Və bunun əksini eləyənlər isə nədir? Ən zalim insanlar. Deyir ki, bundan daha zalim kim ola bilər? Bundan daha zalim kim ola bilər? Allahın evlərinin xaraba qoyan insanlar. Və onun da cəzası da nədir? Dünyada rüsvaçılıq. Yəni, elə bir günahlardandır ki, bu dünyada da əzabı var, axirətdə də əzabı var, mütləq. Hər iki dünyada o insan əzabını görəcəkdir. Bu dünyada rüsvayçılıq,
Ahirətdə isə böyük şiddətli bir əzab. Lakin Allahın evini bina edənlər, Allahın evini dolduranlar, orada zikir, Allahın adını zikr edənlərin isə mükafatı nədir? Bu dünyada Allah Taala onlara güc verib. Onlar heç kəsdən qorxmazlar Allahdan başqa. Və həmçində nədir? Hidayət üzərindədirlər. Və bu əməllər, qalsın ki, bu Allah Taala o kəslərə verib, iman, təqva, namaz, zəkat və bunun da hamısının da özü-özlüyündə qiyamət günü böyük savabları və əcirləri var. Ona görə müsəlman bu dünyadaykən hər cür çalışmalıdır ki, bu sifətə malik olsun. Əgər o pulu ilə məsid tikə bilmirsə, məsidlərin sayını çoxarda bilmirsə, onun içində Allahın adının zikir olunmasına yardımcı olsun. Onun içində Allahın adını zikir edən qullarından olsun. Və sözsüz ki, insan çalışmalıdır bu ikisinin hamısını özündə cəm etsin. Lakin biri maddiyyətə bağlanan bir şeydir. Ola bilsin, birisinin imkanı olsun, birisinin olmasın. Lakin Allahın evində Allahın adını zikir etmək bu hər kəsə vacib olan bir şeydir. Daha doğrusu kişilərə vacib olan bir şeydir ki, Allahın evində cəmaat namazları qılsınlar 5 vaxt. Və sözsüz ki, buna qadirlərsə, evləri çox uzaq deyilsə və s. hükümü səbəblər əllərində var. Və məscid çox əzəmətli bir şeydir. Məscid məsələsi İslam dinində çox önəm verilən bir şeydir. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Mədinəyə gələn kimi ən birinci gördüyü iş məscid tikmək olur. Çünki müsəlman cəmiyyətin qorumaq üçün, formalaşdırmaq üçün istər qardaşlıq, istər cəmatı, istər ailə məsələləri və s. digər, istər fərdi, istər ictimai məsələləri həll eləmək üçün ən gözəl yer Allahın evi məsciddir. Və sözsüz ki, burada ən birinci məqsəd Allahın adını almaq, Allaha ibadət eləmək və onunla yanaşı başqa müsəlmanları əlaqələndirən hər bir işlərin həll olunması məsələlər və işlər. Və yetər ki, hələ bundan da öncə Allah Subhanahu Taala yer üzündə ilk olaraq məscid yaratmışdır. İlk olaraq Kəbəni yaratmışdı Allah Taala və mələklərə əmr etmişdi ki, bir məscid tiksinlər. Ona görə İbrahim əleyhissalam da gəlir ki, onlar məscidi qaldırdılar. Məscidi nədir? Qaldırdılar. Məscid əvvəldən var idi və bu barədə rivayətlər var idi ki, məscidi Kəbəni ilk dəfə mələklər tikiblər. Kəbəni ilk dəfə mələklər tikiblər. Yəni, insandan qabaq məscid olub. Yəni, məscid o qədər önəmli bir şeydir. Yəni, mütləq müsəlmanların məbədi olmalıdır. Və bütün başqa dinlərə də baxanda görürsən, hər bir dinlərin məbədləri vardır, ibadətgahları vardır. Lakin İslamda isə buna daha böyük önəm verilir. İslamda belədir ki, hətta hər kəsin evinin içində də bir musalləsi olması daha yaxşıdır ki, evdə də əlmişdə gelməyənlər üçün evdə də bir namaz qılınan yer olsun. Yəni, burada bazarlarda, dükkanlarda, yanacaqda olduran yerlərdə və s. məscidlər məsələn, olmayan yerlərdə də mütləq kiçik musallələr olmalıdır ki, insanlar neynəsin, cəmaat namazı qılsın. Ona görə Allah Taala bizi yaradı, bizə hidayət verib və bu hidayətin içində bəzi şeylər bizə əmr edib, onu qorumaq. Onlarda da biri cəmaatdır və bizə də ibadətləri cəmaat şəklində əmr edib. Ona görə baxanda, məsələn, Ramazanda bayram keçirtmək, iftar açmaq, hamısı cəmaat şəklində olan şeydir. Həcc ayını yerinə yetirmək, eləcə də cəmaat namazlarını qılmaq. Eləcə də cəmaat namazlarını qılmaq, nədir cəmaat şəklində. Ona görə İslam dini önəm verir cəmaata və cəmaatı bağlayan əsas vacib işlərdən də biri məsciddir. Və oca Allahdan istəyirəm ki, bizim cəmaatımızı, xalqımızı müvəffəq eləsin bu əzəmətli işlərdə, əzəmətli savablarda bir-birinə yardımlaşmaq. Və Allahdala fitnədən, fitnə əlindən uzaq eləsin. Və kim bu işləri görürsə, bu işlərlə məşğulsa, Allahdala onları qorusun hər cür fitnədən, fitnə əlindən. Və bu işin əvəzini onlara həm bu dünyada, həmçində ahirətdə versin. Həm də qorusun, Allah bilir. Və axır dəvanə əlhamdülillahi rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin.